Zəhmət olmasın. Mənim tələbim yenə qalır ki, mənim şəxsiyyət vəsiqəmi versinlər. Əgər mən bu ölkənin vətəndaşıyamsa, mənim vəsiqəm verilməlidir və mən bilməliyəm ki, bəli, mən bu ölkənin vətəndaşıyam və mənim şəxsiyyət vəsiqəm var. Mənim şəxsiyyət vəsiqəm əlimdə olmayana qədər mən şübhə edirəm ki, mən Mehman Hüseynov. Məhkəmənin gedişinə münasibətiniz nədir? Məhkəmə gedişi normaldır. Yəni mən ora gedirəm dincəlməyə də. Şoudur. Mənim qarşımda sirk qruplar, mən də baxıram həzz alıram. Və başqa mənə qarşı irəli sürülən ittihamlar hamısı saxtadır. Böhtandır. Bu mənə qarşı böhtandır. Çünki Azərbaycan xalqı bilir bizim polis bölmələrində nələr baş verir. Və bunu artıq gizlətmək və bunu ictimailəşdirmək lazımdır. Bundan sonra da edəcəyik. Sadəcə görünür ki, Daxili İşlər Nazirliyinin xoşuna gəlmədi ki, mənim başıma gələnləri açıq-aşkar mediada yayımladım. Ona görə məndən qisas almaq üçün məhkəməyə verdilər.